Rəqabət şəraitində marketingin özəl və dövlət məsələləri üçün əhəmiyyətdə Azərbaycan marketing zirvəsində müzakirə olunub. Məqsəd Azərbaycanın marketing mütəxəssisləri, sənaye ekspertlərini bir araya gətirmək, tendensiyaları müzakirə etməkdir. Müxtəlif sektorlarda fəaliyyət göstərən marketoloqlar və bu sahəyə marağı olan yeni başlayanlar təcrübə mübadiləsi aparıblar. Burada əyləşən böyük əksəriyyət yəqin ki, marketing mütəxəssisləridir. Mən düşünürəm ki, sizlər üçün növbəti bir istiqamət, növbəti bir sahə dövlət xidmətlərinin marketingi olmalıdır və bu istiqamətdə biz bu prosesi çox ciddi şəkildə başlatmalıyıq. Məqsədimiz bugünlər ölkəmizdə həm dövlət, həm özəl sektorda marketin əhəmiyyətini bir daha ölkəmizə çatdırmaqdır. Həqiqətən də bu əhəmiyyəti bir iştirakçıların sayı ilə göstərə bilərik ki, artıq 450-dən çox bizim qonağımız var. Bizim həmişə bir sual var ki, cəmiyyətdə rəqəmsal marketing yoxsa ənənəvi marketing? Bizim bu tədbirdə verdiyimiz isə ənənəvi marketing yoxsa rəqəmsal marketing deyil də, ənənəvi marketing rəqəmsal marketing birgə danışdırıldığı bir tədbir təşkil etmək idi.